Azərbaycan Respublikasının Kosmik Agentliyi tərəfindən keçirilən tender müsabiqəsinin qalibi məlum olub. Yenavaz.com açıqlanan rəsmi məlumatlara istinadən bildirir ki, tenderin nəticəsinə əsasən Paşa Sığorta Açıq Səhmdar Cəmiyyəti 1 il müddətinə Azərskay P2-nin sığortalanması xidmətlərini həyata keçirəcək. Qeyd olunan xidmət üçün Azərkosmos Paşa Sığortaya 517.900 manat ödəyəcək. Azərskay P2-nin dəyəri 24.3 milyon avroya bərabərdir. Onu da bildirək ki, Azərskayı sığortalayan Paşa Sığorta Açıq Səhmdar Cəmiyyəti aktivlərinə görə ölkənin ən böyük şirkəti olan Paşa Holdingə məxsusdur. Nizamnamə kapitalı 50 milyon manat olan Paşa Sığorta 2006-cı ildə təsis olunub.